Dəyərli tamaşaçılar, gözəl analar, qısa fasilədən sonra eyni formatla, amma fərqli adla, xoşbəxt sabahlarla qarşınızdayıq. Özü də tək yox, pandayla. Xoşbəxt sabahlarımız üçün çox faydalı və maraqlı məlumatlar olacaq. Çox sağ ol, panda. Bundan sonra hər bazar xoşbəxt sabahları üçün burada olacağım. Bilirəm darıxmısınız, ona görə də başladıq. Uşaqlar, hal-hazırda bax bizim qarşımızda ifa olundu və bu ifanı Fikrət Əmirov adına 6 nömrəli 11 illik incəsənət məktəbinin nağara ansamblı ifa elədi. Dostlar, baxın, gəlin danışaq. Bax, necə oldu ki, siz hamınız belə birləşdiniz? Bu nağara sevgisi, nə bilim, bu necə yarandı axı bu? Mən adım Ehtizadə Yusif. Nağara ilə 3 ildir məşğulam. Sənətimdən çox məmnunam. Bu ansamblda 2 il əvvəl yaratmışdıq uşaqlarla. Müəllim yaratmışdı, onda... Kimdir müəlliminiz? Həsənov Cəfər. Rəqslə məşğul oluram. Həvəsim nağara ilə var idi, ona görə nağara ilə də məşğul olmaq istədim. Ağa Rəhim, bax necə oldu ki, sən günləri bir günü ayıldın, dedin ki, yox, mən nağara ilə məşğul olacaq. Dostum, mən özgündüm. Hansı dostum? Fərid. Buradadır dostum. Harı? Fərid, sən. Aha, deməli, Fərid səndən öncə nağara ilə artıq məşğul idi, bəyfa ilə idi. Fərid, neçə ildi məşğulsan? 3 il. Ağa Rəhim, bəs sən? 2 il. Fərid, de görüm ki, bəs sənə necə gəldi bax bu istək? 4 yaşından belə həvəsim var. Mənim qohumum Tural Həsənovdu. O nağara ilə məşğul olurdu, o sənətlə. Mən də orada ondan sonra həvəs yarandı ki, mən də nağaraya gedəcəm. 9 yaşımdan nağara ilə məşğul oldum. Ay, maşallah olsun. Mən Hüseyinli Məhəmməd. Mən də bu sənətlə məşğulam. Mən də Yusif kimi rəqqasam. İlk öncə 1-ci sinifdən rəqs ilə məşğul olurdum. Sonra Zəfər müəllim gördüm və uşaqlar nağara çalırdı. Mən də həvəs yarandı ki, bəs mən də nağara çalmaq istəyirəm. Ay, nə gözəl. 5 ildir nağara ilə məşğulam. Mənim adım Şirin Əbəkbərdir. Buyurun. Mən nağara ilə 5 ildir məşğul oluram. Aha. Məndə elə bir bibim oğlu da nağaraçıdır. Mən ona baxdım, həvəs yarandı. Nağaraya həvəsiniz. Məktəbdə dərslərinizə mane olmur. Xeyr.
Neçə sinifdə oxursan, mənim balam? Adın nədir? Abdullayev Tamirlan, 3-cü sinifə. Tamirlan, aranızda ən balacasıdır, hə? Bəs necə qəbul elədiniz, bax, Tamirlanı siz? Mən elə qəbul elədim ki, o bizdən balacadır. Biz nə öyrənmişik, ona da yavaş yavaş öyrədə-öyrədə. Onu belə deyilə, peşəkarlaşdıracaqsın. O sizə baxa-baxa öyrənəcək, böyüyəcək. Düzdür, Tamirlan, sən özünüzə sevirsən, bax, bu böyüklər ansamblında. Yaxşı. Adım Məhmədli Vüsal. 2 ildir nağaraya gedirəm. Orta məktəbdə 3-ə keçirəm. Ən sevdiyim fən hansıdır, ay Vüsal? Ən sevdiyim fən riyaziyyat. Ümumiyyətlə, bu peşəni siz davam elətdirmək istəyirsiniz, yoxsa başqa peşələriniz var ağlınızda? Məndə polis olmaq ayağımda fikir var. Mənim sənətim rəqqasızlıqdır. Mən Bakı Xoreografiya Akademiyasında təhsil alıram. Mənim ikinci sənətim nağara olaraq seçmişəm. Harada, hansı ölkələrdə çıxış eləmişsiniz, hansı nailiyyətləriniz var? Biz Qazaxıstan və İtaliya festivallarında fəaliyyət göstərmişik. Biz Qəblərin Harmoniyasında fəaliyyət göstərmişik. Sonra harada olub? Filarmoniyada olub. Filarmoniyada olub. Bir də başqa festivallar var? Bəli, Simurq festivalında biz iştirak etmişik. Simurq festivalında da iştirak eləmişsiniz. Ay, maşallah olsun. Uşaqlar, mən sizə uğurlar arzu edirəm. Arzu edirəm ki, siz hər zaman başqa ölkələrdə çıxış eləyəndə bayrağımızı ucaldasınız. Çox gözəl çıxışlarınız olsun. Hər kəs sizinlə fəxr eləsin. Bizim də sizə hədiyəmiz var. Bizim sponsor Şokki Mokki-dən. Gəlsin, gəlsin, gəlsin bizim şirin hədiyələrimiz. Uşaqlar, sağ olun. Gələn görüşlərə dək. Sağ olun. Sağ olun. Bu qadınlar fərqlidirlər və fərqli sənət sahibləridirlər. Amma onları birləşdirən bir cəhət var. Onlar anadılar. Anaların ən məsuliyyətlə yanaşdıqları isə uşaqların qidalarıdır. Uşağa yemək pişirmək, böyük adama yemək pişirməkdən çox çətindir. Amma artıq mənim bu mövzuda heç bir çətinliyim yoxdur. Sağ olsun Aytaç, 2 mövzumda mənə çox kömək oldu. Bu mövzumdan isə mənə mətbəxin bütün sirlərini bilən Zülfiyə kömək eləyəcək. Hər kəsi salamlayıram. Mən Zula yeni mövsümdən etibarən artıq sizinlə bu mətbəxdə övladlarınız üçün hazırlaya biləcəyiniz ləzzətli, asan, praktik reseplər paylaşacağım. Və düşündüm ki, nə etmək olar? Kartof qızartması deyəndə analar çox vaxt deyir, yağlı olur, yox, hazırlamaq istəmirəm, övladım məktəbə necə aparsın? Ancaq bugün onun ən gözəl üsulunu sizinlə paylaşacağım. Bizə lazım olan ərzaqları sayıram. 3 ədəd kartof, 2 çay qaşığı nanə qurusu, 2 xörək qaşığı suxari, sarımsaq tozu və duz. Təxminən sobanı 180 dərəcəyə qoydum ki, kartof yaxşı-yaxşı xırçıltılı şəkildə qızarsın. İndi isə keçirəm hazırlanmasına. İlk öncə dərin bir qaba yerləşdirəcəm. Duz əlavə edirəm, əlbəttə ki, zövqə görə çox istifadə etməsəniz daha yaxşıdır. Mən sarımsaq tozu istifadə edirəm, məncə uşaqların ağız dadına uyğundur. Daha sonra nanə qurusu istifadə edəcəm. Bir azca zeytun yağı gəzdirəcəm və ən sonda bu reseptin ən gözəl nöqtəsi deyərdim, suxari istifadə etməkdir. Bəli, suxari, kartof qızartmasında suxarini istifadə etdiyiniz halda, necə deyərlər, restoranda hər birimiz deyirik, bu kartofu necə qızardıqlar. Bəli, bugün o kartofun reseptini sizinlə paylaşıram. Suxari ilə kartof qızartması möhtəşəm olur. Bu arada analar üçün bir not edim. Soba listini, kağızını istifadə etdikdə nə edə bilərsiniz ki, rahat şəkildə soba qabına otursun. Bunun üçün birinci bu formada soba kağızını əzirsiniz və yerləşdirirsiniz və qaba gördüyünüz kimi rahat şəkildə oturdur. Kartoflarımız sobada hazır olana qədər keçirik ikinci reseptə. Hazırlayacağım şirniyyatın adı xurma toplarıdır. Xurma topları üçün bizə nələr lazımdır? 20 ədəd xurma, 1 çay qaşığı bal, 100 qram badam, 100 qram qoz və 100 qram fındıq. Xurmanı əvvəlcə çəyirdəklə tam şəkildə təmizləyəcəyik və təxminən yarım saat suda saxlaya bilərsiniz. Ancaq mənim bugün hazırlayacağım xurmalar yumuşaq olduğu üçün buna ehtiyac yoxdur. Ona görə əvvəlcə başlayıram çəyirdəklə təmizləməyə. Bundan
sonra artık işimiz daha rahatdır. Çünkü qeyd elədiyim ingredientleri cəmi bir qabda xırdalacı vasitəsilə yaxşı-yaxşı tam əzilənə qədər keçirəcəyik. Fındıq əlavə eləyəcəm. Daha sonra uşaqların yaddaşı üçün çox faydalı olan qoz, badam, bir çay qaşığı, biraz da dadlandırmaq üçün, daha şirin etmək üçün bal əlavə eləyəcəm. Bu arada analar üçün qeyd edeyim, əgər bunu özünüz üçün də hazırlamaq istəyirsinizsə, daha da faydalı olsun deyirsinizsə, biraz da xırçıltılı olsun deyirsinizsə, chia toxumu da əlavə eləyə bilərsiniz bu reseptdə. Təxminən qoz böyüklüyündə hissəcik götürürük. Baxın, artıq əlimlə rahat formada top halına gətirə bildim. İstəyirsiniz, daha kiçik ölçüdə eləyə bilərsiniz, daha böyük. Mən təxmini dediyim kimi qoz böyüklüyündə etdim, məncə bu formada idealdır. Əgər sizdə bu hissəciklər daha belə quru şəkildə olarsa, ən sonda birazca bal artıra bilərsiniz və yaxud da 1-2 çay qaşığı, hətta xörək qaşığı su əlavə eləyə bilərsiniz ki, istədiyiniz formaya gəlsin. Dediyim kimi, bu reseptdə siz əlavə alternativlər istifadə eləyə bilərsiniz. Chia toxumu, fıstıq tozu və yaxud da kokos istifadə edə bilərsiniz. Yəni, istədiyiniz formada və özünüzün sevdiyiniz ingredientləri əlavə edə biləcəksiniz. Kokosu içliyə əlavə edə bilərsiniz və yaxud da ağ toplar şəklində hazırlamaq istəyirsinizsə, o zaman bu topu götürürsünüz, kokos ununa buluyursunuz, ağ toplar hazırlayırsınız, həm süfrədə qəşəng görünür, həm uşaqların gözü körünü açılır gördükdə və iştahla nuş edirlər. Xurma toplarını daha da dadlandırmaq üçün, uşaqlarınızın daha da ləzzətlə nuş etməsi üçün şokolad yağı istifadə edəcəm. Bugün mən Şokimokinin fıstıq əzməli şokolad yağını istifadə edəcəm. Bunu siz qaşıqla xurma toplarının üzərinə də gəzdirə bilərsiniz. Ancaq mən anaların yəqin ki, çoxları istifadə edir. Evdə krem torbası. Krem torbasının içərisinə şokolad yağını əlavə edəcəksiniz. Həm görüntü xoş olacaq, həm də istədiyiniz ölçüdə şokolad yağını xurma toplarında istifadə edilmiş olacaq. Səliqəli formada fıstıq əzməli şokolad yağını əlavə edəcəm. Ancaq unutmayın ki, daha səliqəli olsun deyə toplarınız tam hazır olduqdan sonra soyuducuya yerləşdirəcəyik. Təxminən 1 saat gözləsəz, əmin olun, daha dadlı olacaq. Bu arada qeyd edeyim ki, istifadə etdiyim Şokimokinin yer fıstıqlı əzməli şokolad yağı omega 6, lif və protein mənbəyidir. Yəni, uşaqlarınız üçün rahat-rahat istifadə edə bilərsiniz. Bu qədər xurma toplarımız artıq hazırdır. Unutmamış, sobadan kartof qızartmamızı artıq götürüm, çünki hazırdır. Kartofları servis boşqabına əlavə edirəm. Hətta bu kartofları qeyd etdiyim kimi soyuq şəkildə belə uşaqlarınız çox sevəcək. Mən unutmamış bişirdiklərimin videosunu da çəkim. Bugünlük bu qədər. Gələn həftə eyni saatda mən Zulə bu mətbəxtə yenə sizi gözləyəcəm fərqli-fərqli reseptlərlə. Sağ olun, salamat qalın. Hava bugün elə bir biraz sərindir. Görəsən, pencək geyinsəm, çox isti olmaz. Bəlkə bunu geyinim, hə? Yox, bu da deyəsən elə bir çox nazidir. Aaa, bəlkə bu. Aa, nə deyirsiniz? Uff, adam qalır yayla payızın arasında, adam bilmir nə geyinsin. Bu işin bircə çarəsi var, Aysellə barış. Gedim zəng eləyim, məkanı soruşum, nə qeyinəcəyimizi müzakirə eləyək. Aa, bir də əsas məsələ, barış təbrik edin, çünki birinci sinifə gedir. Salamlar, biz yenidən gəldik və ümid edirik ki, bizim üçün darıxmışdınız. Açığım, yay bitdi, məzuniyyət bitdi, hər kəs iş başındadır, biz də iş başına gəlmişik gəlməyinə. Amma istirahət vaxtı barışla elə ağlımızda var idi ki, görəsən, haralara apara bilərik biz dostlarımızı, bizlə bərabər haraları kəşf edib gəzə bilərlər. Elə deyil, Barış? Biz axtardıq, tapdıq və bugün də qəşək bir məkan tapmışıq, hə, Barış? Dostlarımıza deyəcək ki, onlar hara getsin, haranı gəlsin. O ki, qaldı bizim gəzdiyimiz məkana, hara gəlmişik biz, hə? Qoy sürpriz olsun, hə?
bizi izləsin ki, dostlarımız bilsinlər ki, biz bu günlərim hansı məkana gəlmişik, getdik. Beləliklə, biz yenicə təmirdən çıxmış Heydər Əliyev Parkına gəlmişik. Gəlin, bu parkın gözəlliyi ilə yaxından tanış olaq. Heydər Parkı 2007-ci ildən fəaliyyət göstərsə də, bu il əsaslı təmir edilərək yenidən istifadəyə verilib. Park Xətai rayonunda, Ukrayna dairəsinin yaxınlığında yerləşir. Ümumi ərazisi 11 hektardan çox olan parkda müxtəlif ağaclar əkilib, yaşıllıq zolağı yaradılıb. Bu parkda rahat istirahət üçün hər şərait yaradılıb. Barış, ora nə yazılıb? Bilmirəm ki, nə yazır. Bilmirsən, nə yazır? Güvən, mən bilirəm ki, əslində o tərəfə Yapon bağı yazılmasaydı, heç mən də bilməyəcəydim ki, Barış, bu Yapon bağıymış. Sən demə, bura Yapon bağıdır. Gedək görək içərisində nə var, nə yox, hə? Gedək. Bu bağ 2015-ci ildə salınıb. Bura Yaponiyadan müxtəlif ağaclar gətirilib. Biz isə burada istirahətimizə davam edəcəyik, hə, Barış? Hə. Aha, Barış, ora bax. Mama, burada hava çox gəşəndi. Barış, gəşən kabullar da burada. Çünki burada bolluca yaşıllıq var, ağaçlar var. Ona görə də insan burada təmiz oksigen qəbul edə bilər. Əslində, sizə də məsləhətim odur ki, övladınızı götürüb bura gələsiniz. Təmiz hava var. Mama, ay can. Orada velosiped var. Baxın. Aa, qaç, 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 ora gəlirəm, qaç. Aa, gəldin, tapdın. Aferin sənə. Barış burada velosipedləri kəşf etdi. Mən də gəldim, maraqlandım ki, bura gəlibsiz, deməli, velosiped zolağı var burada. Siz də bura gəlirsiniz, kirayə götürürsünüz. Böyük, balaca fərqi yoxdur. Və kirayə götürdüyünüz velosipedlə burada artıq hərəkət edə bilərsiniz. Barış. Amma məncə burada maraqlı yerlər çox olduğuna görə biz velosiped sürməyək. Gedə görək başqa nələr var. Yaxşı? Gedək. Gəl. Parkda müxtəlif formada oturacaqlar, velosiped zolağı, uşaq oyun və idman qurğuları, kafelər, amfiteatr var. Həmçinin parkda şəlalə, müxtəlif fəvvarələr də var ki, bu da yamyaşıl parka xüsusi gözəlliyi verir. Mama, burada nə olur? Bura amfiteatrdır, Barış. Burada konsertlər olur, tədbirlər olur. Hətta yolunuzu buradan salsanız, gələ bilərsiniz bura. Bəlkə də hansısa bir konsertə gəlib çıxacaqsınız, bilmək olmaz. Və Barış, indi sənin çox sevəcəyin bir yerə gedəcəyik. Gedək, hazırıq, gəl. Parkda uşaqlar da unudulmayıb. Onların əylənməsi üçün, gözəl vaxt keçirməsi üçün, baxın, belə əyləncəli bir məkan yaradıblar. Gördüyünüz kimi Barış yanında yoxdur. Çünki Barış artıq əylənməsinin dalınca gedib. Barış da əylənərkən təbii ki, onu əyləncədən qopara bilməyəcəm. Nəysə, mən sizinlə sağollaşıram. Barış əylənir. Siz də hazırlaşıb bura gəlirsiniz. Gələn dəfə hansı məkanda olacaq? Bunun üçün bizi izləməyə davam edin. Hələlik! Bəzi analar fikirləşir ki, uşaqları böyüyəndə onlar rahatlığa çıxacaqlar, məsuliyyətlər azalacaq. Amma əksinə, uşaq böyüdücə məsuliyyət daha da artır. Məsələn, çoxlu maya qəbul etməyə bilər, normal qidalanmaya bilər, çantası ağır olub çiyinlərinə ziyan eləyə bilər. Anaları isə hər zaman bunun üçün həll yolları axtarır. Amma analıq təkcə bu məsələləri həll etmək deyil, həm də onları psixoloji tərəfdən məktəbə hazırlamaq, daim yanlarında olmaqdır. Bu və ya digər məsələlərdə isə təbii ki, onlara göz dəyməsin rubrikasının mütəxəssislərini izləmək kifayət edir.
Dəyərli izləyicilərimiz, bizim studiyada həkim, uşaq inkişafı üzrə mütəxəssis Ülvəyə xanımdır və bugün biz Ülvəyə xanımla bərabər məktəbə qayıdış mövzusu haqqında danışacaq. Nə yaxşı ki, sentyabr ayında bu mövzuya biz toxunuruq, çünki həqiqətən də bu mövzu indi bu dəqiqə çox önəmlidir. Ülvəyə xanım, birinci sualımız odur ki, məktəbə yeni qədəm basmış uşağın necə həvəsləndirmək lazımdır? Bu suala cavab verməzdən öncə ilk olaraq digər başqa bir suala cavab vermək lazımdır. Uşaqlar necə öyrənir? Ümumiyyətlə, bu dövrdə həm valideynlərin, həm də müəllimlərin vəzifəsi uşaqda təhsilə marağın oyadılmasıdır. Uşaqlar, adətən bu yaş qrupu uşaqlar, oyun vasitəsilə öyrənir. Buna görə də məhz bu dövrdə uşaqda təhsilə marağın oyadılması üçün həm müəllimlər, həm valideynlər informasiyanın, verilən məlumatın, elmi didaktik məcradan çıxarılıb, daha çox oyun məcrasında verilməsinə diqqət yetirməlidirlər. Bəli, bəli. Bu dövrün daha hamar keçməsi üçün məktəbə qədər təhsil çox önəmlidir. Yəni, bu dövrün alt yapısı daha öncədən hazırlanmalıdır. Biz hər zaman valideynlərə tövsiyə edirik ki, hətta kiçik yaşlı uşağa belə, 2 yaşından uşağa evdə hər hansısa bir məsuliyyətlərin yüklənilməsi çox vacibdir. Çünki artıq məktəb dövrünə yaxınlaşdıqda uşaq evi sadəcə bir əyləncə məkanı, sadəcə bir oyun məkanı kimi, ev kimi görmədən burada hər hansısa bir daha ciddi məsuliyyətlərin də həyata keçirilə biləcəyini artıq bilmiş olur və məktəbə getdikdə artıq oyundan çıxaraq daha ciddi işlərlə məşğul olmağa başlayır. Bu dövrü rahat keçirir. Valideynlərin diqqətinə çatdırmaq istəyirəm ki, 2-5 yaş dövrü, 3-5 yaş dövrü uşaq üçün çox önəmli olan bir dövrdür. İnsan həyatının heç bir dövründə bu qədər sürətli beyin inkişafına malik olmur. Buna görə də mən valideynlərə səslənirəm və tövsiyə edirəm ki, bu dövrü qətiyyən əldən verməsinlər. Mütləq uşaqlarını məktəbə qədər təhsil müəssisələrinə cəlb eləsinlər. Bəzən valideynlər şikayətlənirlər ki, rayonlarda belə bir müəssisələr yoxdur, əlçatan deyil və s. Bugün UAFA təşkilatı 50-yə qədər regionlarda, 50-yə qədər məktəbim layihəsi çərçivəsində məktəbə qədər xidmət göstərən müəssisələr, qruplar açmışdır və onu da qeyd eləmək istəyirəm ki, bu sevindirici bir nüansdır. Hal-hazırda UAFA təşkilatı Şokimoki ilə birlikdə yeni bir yola çıxaraq bu müəssisələrin sayının artıq 300-ə çatdırılması missiyasını öz üzərinə götürmüşdür. Nə gözəl həqiqətən də bax belə bir xeyirli layihələr var və nə yaxşı ki, Şokimoki bax bu layihənin başında durub rəhbərlik edir və nə yaxşı ki, biz xoşbəxt sabahlar olaraq bu layihəyə həm dəstəyi, həm də ki, bu layihənin inkişafına bir vasitəçiyik. Bu arada onu demək istəyirəm ki, Şokimokin, məsələ, bax, bu layihə ilə bağlı çox gözəl bir sloganı var. Əl-ələ təhsilin işıqlandırdığı xoşbəxt gələcəyə. İkinci sualımız odur ki, məktəbdə bəzən elə olur ki, müəllimlər dəyişilir və bu valideynlər üçün həm yaxşı, həm pis ola bilər. Ümumiyyətlə, uşağın inkişafına bu nə qədər zərər və yaxud xeyir verə bilər? Önəmli bir sualdır bugün, çünki belə bir tendensiya bütün məktəblərdə mövcuddur. Hətta bu özəl məktəblərdə daha çox belə bir tendensiya mövcuddur. Bu halda biz baxmalıyıq. Bizim üçün uşağın psixoemosional vəziyyəti daha ön planda olmalıdır. Və baxmalıyıq ki, bu dəyişiklik uşağın hansı dönəminə əhatə eləyir, hansı yaş qrupuna əhatə eləyir. Uşağın daha çox sosiallaşmasına səbəb olduğu məhz müəllim dəyişikliyinin, hər il müəllimlərin dəyişməsinin, uşağın daha çox insan tanıması və s. kimi argumentləri gətirirlər. Amma yenə də mən qeyd edirəm ki, uşağın yaşına baxmaq lazımdır. Bir çox tədqiqatlar aparılmışdı bu sahədə və kiçik yaş qrupunda, yəni ibtidai siniflərdə belə bir müəllim dəyişikliyinin uşağa xeyirdən çox daha çox zərər verməsi üzərində qurulmuşdu bu tədqiqatlar. Ona görə ən azı 3 il eyni müəllim olmalıdır. Bəli, çünki müəllim uşağın valideyndən sonra ilk davamlı bağ qurduğu bir şəxsdir. Və bu bağın, müəllimlə uşaq arasında olan bu bağın davamlı olması çox önəmlidir. İlk ibtidai sinif dövründə müəllim dəyişikliyi uşağın psixoemosional vəziyyətinə mənfi təsir göstərdiyi daha çox ön plana çıxır. Bayaq müəllim dəyişimindən danışdıq, bəs məktəb dəyişimi uşağa nə qədər təsir edir? Uşağın məktəbdə hansısa bir problem olan kimi valideynlər məktəbi dəyişməyə cəhd edirlər. Yeni gələn uşağın çıxdığı başqa bir mühitdən yeni bir mühitə uyğunlaşması o uşaq
da psixoloji olarak yeniden uyğunlaşması gerekir həmin o mühitə. Və bir çox onu da qeyd edeyim ki, əsasən valideynlər bu dövrdə, yəni məktəb dəyişikliyi baş verən dövrdə uşaqlarından eşidə bilərlər ki, əvvəlki məktəbim daha yaxşıydı, əvvəlki sinifim daha yaxşıydı. Uşağın səhər tezdən məktəbə gedərkən durmaqda, yəni oyanmaqda zorlandığının şahidi ola bilərsiniz və s. Çünki uşaq yeni daxil olduğu sinifdə həm anlaşıla bilmə, həm də anlama problemi yaşayır. Və bu problemi əgər sizin başqa heç bir, yəni valideynlərin əgər başqa heç bir əlacı yoxdursa, məktəb dəyişmək zorundadılarsa, o halda mütləq uşağa bunu izah eləmək lazımdır və mütləq uşağınızı ilk dönəmdə, ilk etapda bu dəyişikliyi etdiyiniz zaman dəstəkləməniz vacibdir. Amma çox təəssüflə mən qeyd edeyim ki, bugün bizim cəmiyyətimizdə bir sıra belə deyim, bəsit və həm də heç faydası olmayan səbəblərdən uşağın məktəbini dəyişməyə valideynlər cəhd edirlər. Mən belə valideynlərə bir tövsiyə eləmək istəyirəm. İlk öncə siz situasiyanı dəyərləndirin. Baxın, bəlkə uşağınızın sinif yoldaşları ilə münasibətində problem varsa, siz ətrafı deyil, uşağınızı ilk öncə nəzərdən keçirin. Bəlkə sizin uşağınızın münasibət qurmada hər hansısa bir problemləri var. Bəli. Bunun altında hər hansısa bir səbəb yatır. Və mən valideynlərin diqqətinə bir nüansı da çatdırmaq istəyirəm ki, məktəb dəyişikliyi heç də hər zaman seçim yolu deyil. Əgər hər hansısa bir problem varsa, siz uşağınıza bu problemlə baş eləməyi, bu problemi necə aradan qaldırmağı öyrətməlisiniz. Əgər siz hər hansısa bir problem baş verdiyi halda uşağınızın məktəbini dəyişməyə cəhd edirsinizsə, bu halda siz uşağınıza problemi həll eləmək deyil, uşağınıza problemdən qaçmağı öyrədirsiniz. Və sözsüz ki, bu yenə də bayaq qeyd elədiyim kimi, bu uşağın gələcək həyatında çox böyük mənfi nəticələrini verəcəkdir. Çox təşəkkür edirəm Ülviyyə xanım. Bugünlər həqiqətən də çox dəyərli söhbət oldu və mən düşünürəm ki, hər bir valideyn sizin dediklərinizə qulaq asacaq. Çünki mən çox zövqlə sizə qulaq astım. Təşəkkür edirəm. Bol süt, fındıq və şokoladın möhtəşəm dadı ilə bütün ailənin ləzzət dostu və sevimlisi olan Şokki Mokki şokoladları öz yenilikləri ilə hər zaman bizi sevindirməyə bacarır. Zaqatala bağlarından toplanan təzə fındıqlar, yüksək keyfiyyətli kakao, bol süt qarışımından hazırlanan Şokki Mokki şokoladlarının tərkibində GMO, trans yağ, əlavə rəngləndiricilər və qoruyucu maddələr yoxdur. Odur ki, siz Şokki Mokkini ürək rahat ilə doğmalarınıza məsləhət görə bilərsiniz. Xoşbəxt böyüyən sabahlar deyərək çıxdığımız bu yolda əsas məqsədimiz yalnız sevimli qida olmaq deyil, həm də balacalarımızın hər anında onlara dəstək olmaqdır. Ona görə də Şokki Mokki müxtəlif sosial layihələrdə iştirak edir və ölkəmizin hər güşəsində yaşayan uşaqların xoşbəxt gələcəyə doğru addımlamağına dəstək verir. Şokki Mokki xoşbəxt sabahların seçimi. Azərbaycanın qida sektorunda ilk uşaq markası olan Şokki Mokki özünün xoşbəxt böyüyən sabahlar şuarına sadiq qalaraq paytaxt və bölgələrdə yaşayan uşaqların uğurlu gələcəyi üçün dəstəyini davam etdirməkdədir. Markanın bu istiqamətdə növbəti addımı UAFA təşkilatı ilə birgə qoşulduğu Məktəbim layihəsidir. Bu kampaniya əl-ələ təhsilin işıqlandırdığı xoşbəxt gələcəyə şuarı ilə keçirilir. Beləliklə, siz mağazadan Şokki Mokki məhsulu onu almaqla Məktəbim layihəsinə dəstək verə bilərsiniz. Məqsəd uşaqlar həmçinin az təminatlı, ucqar ərazidə yaşama səbəbindən məktəbə qədər təhsilə çıxışı olmayan uşaqlar üçün alternativ və dayanıqlı təhsil imkanları yaratmaqdır. Bu sosial kampaniya çərçivəsində 2023-cü ilin sonuna qədər hər birində 20 uşağın təhsil alacağı 300 məktəbə qədər tədris müəssisəsinin açılması nəzərdə tutulur. Bununla yanaşı Məktəbim layihəsinin icra edilməsində bölgələrdən qadınlar da cəlb olunacaq ki, bu da onların məşğulluğu onun təmin olunmasına mühüm töhfə verəcək. Hər dəfə qonaqlarım gələndə istəyirəm ki, şirniyyatlar hazırlayım, amma öz əlimlə. Həm özləri, həm də uşaqları nuş eləyib yesinlər. Bugün ən dadlı, ləzzətli, uşaqların da, böyüklərin də sevimli Şokki Mokkisi ilə ev kruasanları hazırlayacağım. Kim üçün hazırlayıram? Bugün
Əziz qonağımız, bütün evlərə salam aparan, gözəl, sevimli aparacımız Aydəkin Mərdanova və ailəsi üçün. Nəhayət ki, qonaqlarımız gəldi. Gəlin, gəlin. Ay, maşallah olsun Aydəkin. Hər zaman xoş gördük sizi. Nə xoş oldu ki, biz yeni mövsümdə görüşdük sizlə. Elə cəhd edirdik hər zaman söz-söhbət var idi ki, gələk, alınmırdı. Amma yeni mövsümünüz mübarək olsun. Təşəkkür edirik, çox sağ olun. Artıq 3-cü ildəki veriliş yayımdadır Xəzər televiziyasında. Bütün analarımız sevə-sevə izləyirlər, eyni zamanda da biz. Çox təşəkkür edirəm Aytəkin. Sənin də bu ilki layihən inşallah xeyirli uğurlu olsun. Çox sağ olun. Allahın köməkliyi ilə çox gözəl uğurlar gətirsiniz. İnşallah. Deməli, əziz dəyərli tamaşaçılarımız. Aytəkin xanımı hər kəs çox ciddi bir xanım kimi tanıyır, həqiqətən də. Baxmayaraq ki, onun çox pozitiv verilişləri keçir, amma həyatda çox ciddi bir xanımdır, çox belə deyək. Hər zaman gülməyimi ira tutur. Elə kimin evinə girəndə Aytəkin birinci gülür. Baxmayaraq ki, həm də ki, öz işini, öz sənətini, peşəsini o qədər sevir ki, belə deyək, daha çox onun üçün həyatda həqiqətən də ailə ilə bərabər mühüm olan bir şey var, o da ki, işidir. Amma ki, bu günləri səni tamaşaçılar bir ana kimi tanıyacaqlar. Və təbii ki, bizim deməli, bu rubrikanın başlanğıcı analıq testindən keçir. Ona görə də Aytəkin, imkan varsa, bax, o kresloda əyləş. Və Aytəkin birinci sualımız, Fəridin ən çox sevdiyi super qəhrəman kimdir? Spider-Man. Belə deyə, ipucu vermək istəyirəm. Bu qəhrəman həm onun cizgi filmi var, həm də ki, filmi var bu qəhrəmanın. Əslində, Fərid maşallah çox araşdırır sosial şəbəkədə çoxdur, amma bilmirəm. Ya, bilirsən, Aytəkin, bilirsən. Spider-Man. Hədə, yəni da. İkinci suala keçirik. Nərgizin ən çox sevdiyi fən hansıdır? Yəni, təbii ki, məktəbdə. Riyaziyyatı koşturum. Nərgiz ümumiyyətlə dərsini çox sevir, çox ciddi dərslərinə qarşı. Çünki adətən olur ki, valideynlər evdə evlatlarla dalaşırlar ki, dərs oxu, zamanını dərsinə xərcləb. Bizdə əksinədir. Nərgiz atasının işdən gəlməyini gözləyir. Hətta yemək yeməyinə belə səbri çatmır ki, birinci dərslərimi oxuyum. Maşallah, hamısını yaxşı bilir. Mən bildiyimə görə riyaziyyatı daha çox sevir Nərgiz. Deyirsən ki, bilmirsən. Üçüncü sualımız. Fəridin ən çox getmək istədiyi ölkə hansıdır? Fransayı gəzmək istəyir. Fərid bu ildən diqqət edirəm ki, daha çox Avropa ölkələrinə daha çox istəyir. Fransa deyək, Parijə getmək istəyir. Dördüncü sual, Nərgizin ən sevmədiyi yemək hansıdır? Dolmanı xoşlamıram. Zövqlə çox müxtəlifdir, məsələn, mən onu çox sevirəm. Nərgiz kotlet yemir. Sonra? Dolmanı da yemir Nərgiz. Hansı dolmanı yemir? Bəlkə də yarpağı heç yemir. Aha. Düppədüz. Beşinci sual, Fəridin ən yaxın dostu kimdir ad olaraq? Mənim ən yaxın dostum Əkbərdir. Mən uşaqlarımla nə qədər iş olsa da çox maraqlanıram. Çünki Fərid harasa gedəndə mütləq mənə deyir və icazə alır hətta. Pulu belə Fəridə özüm verirəm getmək üçün. Bir dostu var, tez-tez olaraq gedir. Əkbər. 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 Sonra da deyir ki, Aytəkin, heç də bilmirəm. 5 sualın 5-də də cavab verdim də Aytəkin, nə istəyirsən də. Deməli, əziz dostlar, Aytəkin 5 sualın 5-də cavab verdi. Uşaqlar, indi siz mənə deyin görüm ki, Aytəkini biz ideal ana hesab eləyə bilərik. Hə? Hə, Nərgiz? Biz artıq bu analıq testini bitirdik. Keçirik indi ailəvi sualım. Aytəkin, bax, bir iş qadını olaraq, iş xanımı olaraq, ev işlərini necə çatdırırsan? Ümumiyyətlə, kimsə kömək eləyir, bax, uşaqların tərbiyəsində, yəni ki, onlarla vaxt keçirməkdə. Mən bilirəm ki, sən bir çox səyahətlər eləyirsən işlə bağlı, yəni necə olur, necə çatdırırsan? Yəni, mən yalan danışaram ki, ev işlərinlə məşğulam, çünki artıq uşaqlarım anadan olandan heç deməyəcəm ki, bir ayından, iki ayından mənim anam mənə çox kömək olur, nənələri. Ona görə qızım gözümün içinə baxır ki, bir də yalan danışaraq, yalanı heç sevmir Nərgiz. Nənələri məşğul olur, elə oğlumu da, nənəsi böyüdür, qızımı da. Yəni, etiraf eləm, ev işlərini heç sevmirəm. Yəqin ki, alışmamışam illərlə, düzgün vurguladın ki, artıq... Və ya sevməyə vaxtın yoxdur. Vaxtım yoxdur, yəni elə alınıb ki, mən demək olar ki, elə ailə həyatı quranda da artıq işləyirdim televiziyada.
Və işimizin bax, bu çətinliyi imkan yaratmayıb ki, mən ev işlərinə məşğul olum. Bəs yoldaşı necə baxır, bax, işinə? Çox normal. Əgər bir kişi evə gəlirsə, onun yeməyi varsa, ütülü geyimləri varsa, evdə bütün rahatlıq varsa, yəqin ki, heç bir etiraz bildirməz. Yox. Çünki əgər gəlib görsə ki, kişi evdə evlatları acdı və yaxud baxımsızdı, olur, ev tökülü bitir, hərə bir tərəfdən, onda o əlbəttə narazılığını bildirir. Amma çox sağ olsun, buradan elə anama təşəkkür edirəm ki, hər zaman mənə dəstəkdir, yanımdadır, köməkdir. Hərdən üzünə etiraf etmirəm, amma efir vasitəsilə tam etiraf edə bilərəm ki, hər zaman mənə kömək olub, dəstək. Allah can sağlığı versin anana. Bildiyimə görə Fərid 9-cu sinifdə oxuyur və Nərgiz 3-cü sinifdə. Düzdür? Bəs təhsillə bağlı kim əlaqələnir uşaqlarla? Təhsillərinlə bağlı elə atası da mən də məşğul oluruq, maraqlanırıq. Amma ümumilikdə atası, çünki rus bölməsində oxuduqları üçün, rus təhsili aldıqları üçün ataları daha çox diqqət edir. Mən Azərbaycan bölməsini bitirmişəm, atalar rus bölməsini. Çox rahatam o cəhətdən də. Hamının üstünə nə isə atmışam. Ən önəmlisi tərbiyədə sənin üçün nələrdir? Bir məqam var, hər zaman deyirəm, yəni uşağın tərbiyəli olub-olmaması, o deri genetik çox zaman olur. Amma ailədən çox şey asılıdır. Yəni, evdə valideynlərin uşaqlara, əgər evdə valideyn özü bir-birlərindən çox yaxşı münasibətləri varsa, təbii ki, evlat nə görürsə, onu da tətbiq edəcək. Yəni, mütləq şəkildə valideynlər diqqətli olmalıdırlar evdə. Çünki uşaqlar daim izləyir, belə deyərdik, boş lentdir. Yəni, valideyn nə tökürsə, uşaqlar onu yığır. Genetikada çox böyük önəm daşıyır. Bir də valideyn çalışıb evlatlarına düzgün tərbiyə verməlidir, hər zaman yönlətməlidir. Yəni, uşaqdır. Yəni, biz uşaq deyiriksə, uşağa yaxşı əgər yol göstərəcəksənsə, uşaq da o yoluna gedəcək. Bəli. Bax, Fərid, sualım sənədir. Sən məktəbdən başqa hansısa məşğuliyyətlərə gedirsən? Bəli, mən üzgürçüyə gedirəm şahmata. Bildiyimə görə şahmatda çox yaxşı bacarırsan. 5 il 6 il gedirəm şahmata. Artıq 5-6 il gedirsən. Bax, evdə, məsəl üçün, olur ki, ana evdə olmur, ata evdə olmuş da olurlar, nənə olur evdə. Ümumiyyətlə, hər ikiniz, məsələn, daha çox insan böyüsən də, ev işlərində nəsə kömək edirsən, yoxsa? Hə, olur vaxtlar ki, nənəmə kömək edirəm. Qabları yuyursan, sonra nə edirsən? Mağazaya gedirsən, 100%. Nərgiz, sən kömək edirsən nənəyə? Nərgiz yalandaşmağı sevdi. Nərgiz dərs oxumaqla məşğuldur. Bəli. Fərid, bax, gələcəkdə kim olmaq istəyirsən? Hələ bilmirəm. Hələ seçimi yoxdur. Yox, yox. Sən hansı peşədə istəyərdin ki, uşaqları seçdin? Əslində, Fəridin dünya görüşü çox yaxşıdır. Yəni, hətta Fərid, belə deyim ki, diplomasiyanı o qədər gözəl bilir ki, mən ona deyirəm ki, sən diplomat ol gələcəkdə. O, özü istəmir nədənsə. Texniki fənləri çox sevir. Yəni, çox istəyərdim ki, həkimlik sahəsinə yiyələnsin, onu da istəmir. Və seçimi özünə buraxmışam. Ya demişəm maliyyəni, ya da ki, o IT artıq çox dəbdədir, sevirlər. Yəni, IT-ni seçər, yəni, kompüter üzrə ixtisasını davam etdirər. Amma dəstək olacaqsa, təbii ki. Hansı sahəni seçsə, əlbəttə, canla başdan dəstək olacam. Yəni, çünki bizim valideyn borcumuzdur ki, evlatların o dərsidir, təhsili, adil təhsilidir, bu məqamda kömək ola. Gerisi artıq özlərinin. Nərgiz, sən kim olmaq istəyirsən böyüyəndə? Həkim. Həkim. Biz də ürək həkimi olmaq istəyirəm. Hətta, nə gözəl. Niyə ürək həkimi? Mən insanları xilas istəyirəm. Cavad, görürsün, mən insanları xilas eləmək istəyirəm, elə deyir. Hətta kövrəldi biraz istədi demək, yəni biraz kövrəldi, hər şey yaxşıdır. Nərgiz, bax, de görüm ki, sən, məsəl üçün, ana gəlir evə, işdən gəlir evə, işdə də hər problem hər tərəfdə ana hirsdidir. Gəldi evə, bax, neyinirsin onda, bəlidir. Biz başa düşürük ki, anamız işdən gəlib, ona görə biraz... Gərgindir. Bəli. Hə, Aytəkin, necə olur? Yəni, bunlar artıq öyrəşiblər. Yox, Fərid mənə tez-tez sual verir. Hərdən məni evdə çox görəndə elə gedir, gəlir ki, bugün sənin işin yoxdur. Bugün sən, bilmirəm, o sualı mənə niyə verir.
ona maraqlıdır ki, mən niyə evdəyəm, yoxsa Fərdin hansısa bir məşğuliyyəti var ki, mən çox vaxt evdə olmuram, atası da evdə olmur, işdə olur. O məşğuliyyəti davam etdirə bilmir. Bax, mənə hər zaman o maraqlıdır ki, o sualı mənə niyə verir ki, bugün işi yoxdur. Hər gün işdə olur, hər dəfə görəndə ki, yoxsa 5-ci gün, 4-cü gün, hansı gün görsəm ki, anam evdədir. Şokda olurum ki, indi işdə deyil. Ya, ancaq ona görə, düz demirə. Təbii ki, ya, şokda olur da, uşaq şokda olur da. Yəni, əslində bu onun üçün bir böyük bir hədiyə deyil. Sən istəyərdin ki, anı təbii ki, çox vaxt evdə olsun. Hə. Yəni. Aytəkin, son sualım budur ki, uşaqlarına həyatla bağlı, ümumiyyətlə, dostluqla bağlı, sevgi ilə bağlı nə məsləhətlər verirsən? Dostluqla bağlı əslində qarışmıram o işə də. Çünki bilirəm ki, Nərgiz rəfiqələrinə çox sadiqdir. Fərid də həmçinin məsləhətim valla, yəni elə bir şərait olmayıb ki, mən nəsə irad bildirim. Nə məsləhət verəcəm? Ümumiyyətlə, dost-dostdursa, dostluqda sadiq olmaq lazımdır, amma əsl dosta, çünki indi əsl dostlar o qədər azdır ki, hər zaman ətraf deyilən bir məqam var ki, yəni yeni həyata başlayan, istər oğlan, uşaq olsun, istər qızlar olsun, çox sağlam bir ətrafı olmalıdır, bu mütləq olmalıdır. Yəni, mən bir valideyn kimi görsəm ki, oğlumun və yaxud qızımın ətrafında, yəni, necə deyim, bizim xasiyyətimizə, bizim ailəmizə uyğun adamlar deyilsə, təbii ki, ondan uzaq olmalıdır. Çünki mən özüm də dostluqda diqqət etmişəm, elə insanlarla oturub durmaq lazımdır ki, necə deyim, görəndə deməsinlər ki, nə yaxşı, məsələn, Aytəki və yaxud Fərid, Nərgiz filan kəslə dostluq eləyir. Çünki hər kəsin öz ailəsinə, öz abuhavasına, öz tərbiyəsinə uyğun dostlar olmalıdır. Dostluqda da sadiq olmaq lazımdır. Dost dediyin insanın hər zaman yanında olmaq lazımdır. Mən bunu elə hər kəsə tövsiyə edirəm. Dost-dostun paxıllığını çəkməməlidir. Süperdir. Çox sağ ol, Aytəkin. Həqiqətən də çox dəyərli söhbətə görə çox sağ ol. Bir çox şeylərdir. Mən düşünürəm ki, tamaşaçılar da səni gözəl bir ana kimi tanıdılar. Bu arada sağ ollaşır, amma sağ ollaşmadan öncə sizə hədiyələrimiz var bizim Şoki Moki sponsorumuzdan. Buyursun, gəlsin Şoki Moki paketlərimiz. Adətən tamaşaçılar və izləyicilərim məni qızımla bir yerdə görürlər. Elə bilirlər ki, tək evladım Nərgizdir. Aha. Nərgiz artıq, belə deyərdik, sosial şəbəkədən, efirlərdən tanıyırlar, görəndə Nərgizə xüsusi diqqət edirlər. Bugünləri demək olar ki, bir şansdır ki, Fərid də gəldi. Çünki Fərid heç zaman sevmir efiri, sosial şəbəkəni, Instagramı. Amma mənə də xoş oldu ki, biz bütöv bir yəni, ailə ilə buradayıq. Bütöv deyəndə düz yoldaşım heç zaman sevmir yəni, efirləri. Yəni, sosial şəbəkəni, birdən bunu xüsusi bir vurğulayım, hərdən sosial şəbəkədə izləyənlərdir. Bəs görəsən, bu xanımın həyat yoldaşı hardadır? Sadəcə olaraq elə məqamlar var ki, ailədə. Yəni, bu ailəyə məxsusdur. Yəni, əgər bir insan sevmirsə, Fərid indi baxacaq ki, mənə məcbur gətmirsən axı. Amma mən yoldaşımı məcbur edə bilmərəm efirə gəlməyə. Ona görə də çox şükür, çox gözəl ailə var, evlatlar var. Allah hər kəsə nəsib eləsin gözəl bütöv bir ailəni. Amin. Çox sağ olun. Baxın, görün və nə yaxşı ki varsınız. Allah hər zaman sizi mehriban eləsin. Çox sağ olun. Siz də yaxşı ki varsınız. Səhər saatlarında paytaxt Bakıda aeroport şosesində ağır yol qəzası baş verib. Bugün neçənci qəzə xəbərini oxuyuram. Çox pis oluram. Yox, açım görüm televizorda nə var. İlkin ehtimala görə hadisəyə minik maşının sürücüsünün yol nişanının tələbini pozması səbəbi olub. Vay, vay, vay. Burada da qəza xəbəri. Son zamanlar bu qəza xəbərləri dəhşət çoxalıb. Ona görə də çalışmalıyıq ki, yol hərəkəti qaydalarına riayət eləyək. Həm də uşaqlarımızı bu haqda mütləq ki, maarifləndirək. Çünki bizim xoşbəxt sabahlarımız onlardan asılıdır. İndi mən gedim bu qaydalar haqqında Osmanla danışım. Siz də mütləq ki, öz uşaqlarınızla, körpələrinizlə bu haqda danışın. Sağ olun, gələn görüşlərə dək.